Hazırda İqtisadi Əməkdaşlıq Təşkilatının müəyyən potensialı var. Lakin bir sıra problemlər səbəbindən qurum çərçivəsində inteqrasiya baş verməyib. Beynəlxalq münasibətlərin təhlili mərkəzinin idarə heyətinin sədri Fərid Şefiyevin sözlərinə görə ölkəmiz bir sıra beynəlxalq təşkilatlara üzvdür və indiki şəraitdə hər hansı platformadan kənarda qalmamalıdır. Biz beynəlxalq platformalarda çalışırıq öz belə deyək, varlığımızı təsdiq edək. İndi bu geosiyasi vəziyyət yaranıb, Trump hamısı indi bu haqda danışır, ticarət müharibələri və s. Biz ümumiyyətlə hər hansı bir platformanı kənarda qoymamalıyıq. Ona görə ki, beynəlxalq regional təşkilat burada Azərbaycanın məsələn BRICS götürək və Şanxay Əməkdaşlıq Təşkilatı, bunlar çox vacibdir. Xarici İşlər Nazirliyinin İqtisadi Əməkdaşlıq İdarəsinin rəis müavini Rövşən Mirzəyev isə dedi ki, son illərdə İqtisadi Əməkdaşlıq Təşkilatının regional mərkəzlərinin yaradılmasında Azərbaycanın da xüsusi rolu var. İran və Türkiyədə bu təşkilatın tərkibində fəaliyyət göstərən bir sıra mərkəzlər mövcuddur. Eyni zamanda Azərbaycanda da təmiz enerji mərkəzi və iqtisadi tədqiqat mərkəzi yaradılacaq. Hazırda bu istiqamətdə yekun proseslər gedir. Rövşən Mirzəyev nəqliyyat dəhlizlərinin inkişafına mane olan məsələlərə də toxundu. Beynəlxalq təşkilatlarla, regional təşkilatlarla, donor ölkələrlə ki, hansı ki, Qərb dünyası təsiri altında və ya Qərb dünyasının siyasətini aparır, onlar bu təşkilatla münasibətləri məhdud səviyyədə qurur. Bu təşkilatın ki, əsas potensialını üzə çıxartmağa və ya materiallaşdırmağa qoymur. İki qol müşahidə edilir. Bir qol Mərkəzi Asiyadan Azərbaycan vasitəsilə qərbə və tərsinə olan marşrutdur. Digər isə İranda mərkəzləşmiş marşrutda, koridorlardakı bu iki şaxələnmə imkan vermir ki, vahid nəqliyyat siyasətdə formalaşsın. O da qeyd olundu ki, Azərbaycanın coğrafi mövqeyi onun logistika mərkəzinə çevrilməsi üçün böyük imkanlar yaradıb. Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizinin ölkəmiz üzərindən keçməsi regionun iqtisadi inkişafına təkan verəcək. Bildirildi ki, Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizinin əsasını təşkil edən Astara-Rəşd dəmir yolunun tikintisi davam edir. Yolun tikintisinin maliyyələşməsində problem var və bu istiqamətdə də tərəflər arasında danışıqlar davam edir.